Hər il sentyabrın son həftəsi dünyada beynəlxalq jest illəri günü kimi qeyd edilir. Statistikaya görə hazırda dünyada hər 9 nəfərdən biri eşitmə qabiliyyətindən məhrumdur. Onlar bu qabiliyyətdən anadan gəlmə məhrum olur ya da xəstəlik nəticəsində itirirlər. Həmin insanların cəmiyyətə inteqrasiyası isə hələ də problem olaraq qalır. Müsahibim 29 yaşlı Zöhrah Mehdiyevin anadan gəlmə eşitmə imkanları məhduddur. Deyir ki, qohumları arasında da onun kimi şəxslər var. Zöhrah hazırda professional şəkildə idmanla məşğul olur. Mən 6 yaşından idmanla məşğul oluram. Əmim peşəkar karate ustasıdır. O məni bu sahəyə gətirdi. Mən uzun müddət məşqlər eləmişəm əmimlə. Növbəti ilin may ayında yarışlar keçiriləcək. Mənim üçün çox vacibdir ki, inşallah qızıl medal qazanım. Azərbaycana gətirim qızıl medalı. Ona görə də peşəkar şəkildə idmanla məşğul oluram, gördüyünüz kimi. Uşaqlıqdan məktəbə getmişəm, həm oxuyurdum, həm də idmanla məşğul olurdum. Danışan adamlarla ünsiyyətdə mən çox əziyyət çəkmirəm. Fikrimi izah etmək üçün onların anlayacağı dildə izah etməyə çalışıram və ya yazıdan istifadə edirəm. Hər bir ölkənin öz işarət dili var, amma bəzilərində bu rəqəm birdən çoxdur. Azərbaycanda işarət dilləri 15 postsovet ölkəsinin, xüsusilə Rusiya və Ukraynanın jest dili ilə demək olar ki, eyniyyət təşkil edir. Ümumilikdə isə dünyada neçə işarət dilinin olduğuna dair dəqiq sayı yoxdur. Ancaq hüquqi statusa malik olanların sayı 137-dir. Azərbaycanda jest dili dövlət səviyyəsində təsdiq olunmayıb. Bu bizim üçün ən vacib məsələlərdən biridir. Daxili problemləri həll etmək üçün məktəblərdə maarifləndirici işlər görmək lazımdır. Ən əsas problemimiz də surdo tərcüməçilərimizin kifayət qədər olmamasıdır. Respublika ərazisində eşitmə məhdudiyyətli şəxslərə inklüziv təhsil üçün 2 və 3 nömrəli Respublika xüsusi internat məktəbləri fəaliyyət göstərir. Həmin məktəblərdə 790-a yaxın şagird oxuyur. Ancaq onların təhsilləri orta məktəbi bitirdikdən sonra dayanır. Bölgələrdə isə vəziyyət daha qəlizdir. Çox təəssüflər olsun ki, bölgələrdə danışa bilən əksər valideynlər eşitmə məhdudiyyətli övladlarını təhsildən kənar qoyurlar. Həmin uşaqlar istismar olunurlar və gələcəkdə onları nə gözlədiyini bilmirik. Burada bizim cəmiyyət kimi vacib rolumuz ondan ibarətdir ki, biz bölgələrdə böyüyən eşitmə məhdudiyyətli uşaqlarımızla işlər aparmalıyıq, onları təhsilə cəlb etməliyik. Beynəlxalq Karlar Federasiyasının məlumatına görə bütün dünyada 72 milyona yaxın eşitmə məhdudiyyətli insan var. Azərbaycanda onların dəqiq statistikası aparılmır. Bunu yalnız Dövlət Reyestr Xidmətindən keçən cəmiyyətin özü müəyyənləşdirir. Onu da qeyd edək ki, jest dilləri və hamı üçün insan hüquqları şüarı altında keçirilən Beynəlxalq Jest Dilləri günü 1957-ci ildə elan olunub və sentyabr ayının 23-dən etibarən bir həftə müddətində davam edir.